Əgər həyat mənə bu qədər əzab verirsə, deməli məndən insan yaratmaq istəyir. Bir gün o teatrın lənətə gəlmiş qrim otağında tapacaqlar Meydivi, çiçəklərin arasından. Mən səni sevirəm. Mən də. Cəmal! Cəmal! O mənim məhvələdir. Bütün həyatımı büçülədi. O vəhşidir. Niyə mənə zəng vurdun? Sənin boş-boş telefon danışıqlarına illərini qurban vermək istəyən o qədər axmaq adamlar var ki. O gəlir. O gəlir. Sən həyatında heç vaxt heç nə yaxşı olmayacaq. Cəfar! Mən daha bu adamı görmək istəmirəm. Sənin cinayət işi var, paran müstəntiqi öldürtmüsən. Ailəsi ilə birlikdə. Vur dedim sənə, vur! Sənin sevincinə zərrə qədər sevinən adam odur. Polis gələcək, deyəcəm evi özüm girmişəm. Qapını da özüm açmışam. Hər vəhşiyəm, əclafam mən. Əmircan kəndində yaşayır, ailəsindən çoxdan ayrılır. Elə ömrü türmələrdə keçib. Alçağı qansız bir oğul. Hələ gecəkdir, fikrindən başlamayasın. Onlar ölüblər. Ölüblər. Sus.